Çığatel 10 yaşlı nəvəsinin ölümündən danışdı. Son dəqiqə xəbərlər üçün kanala abunə olub videonu bəyənməyi unutmayın. Ötən gün oğlu ilə nəvəsi avtomobil qəzasına düşən şairə Çığatel İsa qızı yaşadığı faciədən sonra ilk dəfə açıqlama verib. Baku Es xəbər verir ki, bu barədə Baku TV-yə danışan şairə oğlu Ayazın övladlarını gəzməyə apardığını, lakin yolda ağır avtomobil qəzası keçirdiyini bildirib. Oğlum Ayaz övladı, 10 yaşlı övladı Qasımov Süleymanın vəfatından xəbərsizdir. Özü hələ komadadır. Biz hadisənin təfərrüatını bilmirik. Sadəcə xəstəxanadan zəng vurdular. Bizə qəza olduğunu dedilər. Mən soruşdum ki, Süleyman necədir? Hamı bu suala cavab verməkdən qaçdı. Nəvəm Cığatel dedi ki, atamın səsini eşitdim. Amma Süleymandan xəbər yoxdur. Nəvəm yerindəcə keçinib. Qeyd edək ki, ötən gün Ələt Astara magistralının 38-ci kilometrliyində Salyandan keçən hissəsində qeyd alınıb. Belə ki, Nissan və Opel markalı minik avtomobillərinin toqquşması nəticəsində sürücülərdən Ağstafa sakini 1987-ci il təvəllüdlü Qasımov Ayaz Cəmaloğlu ağır xəsarət alaraq komatoz vəziyyətdə Şirvan şəhər mərkəzi xəstəxanasına yerləşdirilib. Sürücünün oğlu 2014-cü il təvəllüdlü Qasımov Süleyman Ayazoğlu hadisə yerində ölüb. Az yaşlı qızı Çığateldə xəsarət alıb. Qəzaya düşən Qasımov Ayaz Cəmaloğlu şairə, Çığatel isə qızının oğlu, Qasımov Süleyman və Qasımova Çığatel isə onun oğul nəvələrdir.